Daşkəsən rayon Çıraqlı kəndindən olan tamaşaçımız Mehriban İmanova kəndin yollarından, daha doğrusu yolların olmamasından narazıdır. Şikayetçinin çektiği videonu təqdim edirik. Bax, bu yollarda görün maşın gedəcək vəziyyətdə deyil. Yenə də bu yolları gündəmdə saxlayasız. Bu videonu yenə də ictimailəşdirəsiz, xahiş edirəm. Bax, görün, yalnız atla, eşeklə getmək olur. Xəstəsi, uşağı, körpəsi olanlara bax. Görün, bu yoldan gediş-gəlişimiz yoxdur. Kənd təsərrüfatınla məşğuluq, yenə həmişə dediyim kimi. Yollarımız yoxdur. Yollarımızın çəkilməsini xahiş edirəm sizdən. Problemi aydınlıq gətirmək üçün Daşkəsən rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Çıraqlı kəndi Daşkəsənin ən ucqar kəndlərindəndir. Yüksəklikdə yerləşən kəndlə rayonun özünü belə birləşdirən yol yoxdur. Ora getmək istəyənlər daha çox Gölgöl rayonundan keçməli olur. Onu da qeyd etdilər ki, hazırda kənddə cəmi 4 ailə yaşayır. Onlar da daha çox yay aylarında bura gəlirlər. İcra hakimiyyətindən problemin həlli ilə bağlı vəddə aldıq. Belə ki, kəndin yolları ilə bağlı problemin artıq onlar tərəfindən əlaqədar qurumlara yönləndirildiyi bildirildi.